Ana nəvazişlə baxır qızım, sən mənim qızılım. Qardaş üçün sən qürur, vicdan və ailənin şərəfisən. Amma sən içəridə lal soyuqdan donub qalmısan, çirkli sirlərini kölgədə gizlədərək. Gəl oğlum parkda gəzək deyə nənəyə qapıda atırsan. Amma park sadəcə örtükdür, gizli görüşlər üçün pərdə. Oğlum özünlə sürükləyirsən, qorxunu unudaraq, onda qorumalı olduğun hər şeyi yandıraraq. Mən öz şərəfimi xəyanətə verdim, ləyaqətimi toz etdim. Anamın sevgisini oğlumun və yaxınlarımın qısa ekstaz üçün içimdəki müqəddəsi dəyişdim. Kişilərin tələsində, yalancı və boz kölgələr arasında. Oğlumu yalan danışmağa, sükutu satmağa məcbur etdim. O bu ağır zənciri öz çiynində daşıyır. Ruhum boşluqdan boğulur, qaralığa çevrilir. Mən acı kölgəyəm, əsl dadı itirmişəm. İşte sən peşəkarsan, maska mükəmməl oturur. İşlə bağlı çıxıram deyib özgə qucaqlara tələsirsən. Hər şey dəqiq hesablanıb günah demək olar, rəsmi şəkildə işləyirsən. Sonra özünə gəlib yenə işlərə qaydırsan. Həmkarlar bilmir ki bluzanın altında ipək yanır. Axşam evdə şam yeməyi, sakitlik və rahatlıq. Heç kəs titrəməz, heç kəs ağlına da gətirməz bu evdə xəyanət və yalanın yaşadığını. Mən sənə demişdim bəsdir, öz nəslini rüsva edirsən. Öyrətmişdim ki yalan üstündə kartebi qurmaq olmaz. Sən özünü bu rüsvaylıq çuxuruna sürükləyirsən. Unudaraq ki cəza göydən gələcəyi hökm ilə. Əgər ana bilsə, ürəyi o anda qırılacaq. Qardaş üçün bu həqiqət qanlı son olacaq. Əgər yalan ipi bir dəfədə olsa qopsa, o hər şey uçacaq ki o şərəf adlandırırdı. O qədər kişi olub ki, üzüləri artıq ayırt edə bilmirəm. Sadəcə sevməyin, qorumağın necə olduğunu bilmirəm. Oğlumu günaha, bataqlığa özümlə sürükləyirəm. Həqiqətə və salih cəzaya dözə bilməyəcəyimdən qorxaraq. İçəridə boşluq, qaranlıq və ağır tavanlar, xaricdən təmizən